Salam əziz şagirdlər, xoş gördük sizi. Bugün sizinlə birlikdə 3-cü sinif həyat bilgisi dərsliyindən təhlükələrdən qorunaq mövzusu ilə bağlı kiçik bir layihə işləyəcəyik. Siz bilirsiniz ki, insanlar həyatlarını asanlaşdırmaq üçün müxtəlif elektrik avadanlıqlardan istifadə edirlər məişətdə, eyni zamanda kəsici deşici alətlərdən istifadə edirlər və siz hər zaman evdə olarkən bu cür avadanlıqlarla üz-üzə gəlirsiniz, onlardan istifadə etməli olursunuz. Lakin bilməlisiniz ki, bu avadanlıqlarla təhlükəsiz davranmaq üçün müəyyən qaydalar var ki, onlara əməl etmək mütləqdir. Buna görə də biz indi sizinlə elektrik avadanlıqlarla necə davranmaq lazımdır adlı bir kitabça hazırlayacağıq. Bunun üçün bizə bu şəkildə belə bir özümüzün hazırladığı kitabça, bir qələm, yapışqan və şəkillər lazım olacaq. Əvvəlcə gəlin elektrik avadanlıqları bu şəkillərin içərisindən seçək. Burada mən bir elektrik çaydanı şəklini görürəm. Onun şəklini yapışdırırıq. Yanından adını yazırıq. Bir də kitabçamızın adını da qeyd edirik. Elektriklə işləyən avadanlıqlarla necə davranaq? Və ya elektriklə işləyən avadanlıqlarla davranış qaydaları. Bundan başqa görək burada elektriklə işləyən başqa nəyimiz var? Demək, ütü. Onun şəklini yapışdırırıq. Adını yazırıq. Burada fren şəkli var. Onu da seçirik. O da elektriklə çalışır. Bundan başqa elektrik sobası var. Onu da şəklini yapışdırırıq və adını qeyd edirik. Beləliklə əziz şagirdlər, biz elektriklə çalışan bir neçə avadanlığın burada şəklini yapışdırdıq və adını qeyd etdik. Amma vacib olan təkcə bu avadanlıqları tanımaq deyil. Eyni zamanda da qeyd etdiyim kimi onlarla necə davranmaq lazım gəldiyini bilmək lazımdır. Bu səbəbdən də biz burada bu avadanlıqlarla təhlükəsiz davranmaq qaydalarını indi sizinlə birlikdə qeyd edəcəyik. Əvvəla, bu elektriklə işləyən avadanlıqlara yadda saxlayın ki, valideynlərin nəzarəti olmadan toxunmaq olmaz. Əvvəlcə bunu qeyd edirik. Əziz şagirdlər, bilməlisiniz ki, bu avadanlıqlar elektriklə işlədiyinə görə elektrik vurmaya səbəb ola bilər. Xüsusilə də onlara yaş əllə toxunduqda. Ona görə də ikinci qaydamız budur ki, bu avadanlıqların naqillərinə yaş əllə toxunmaq olmaz. Əziz şagirdlər, bu avadanlıqlar bilirsiniz ki, elektriklə işlədiyinə görə onlar mütləq elektrik şəbəkəsinə qoşulurlar. Onların naqillərini elektrik şəbəkəsinə qoşarkən, şəbəkədən ayırarkən çox ehtiyatla davranmaq lazımdır. Bunu da bir qayda olaraq yadınızda saxlayın. Bura qeyd edirik. Şəbəkəyə qoşarkən və şəbəkədən ayırarkən ehtiyatlı olmaq. Daha bir qayda da bu avadanlıqların müəyyən hissələri olur ki, məsəl üçün ütünün çox qızır, çox isti olur. Yəni yanma təhlükəsi yarada bilər. Ona görə də bu avadanlıqların isinən hissələrinə qətiyyən əllə toxunmaq olmaz. Bu qaydanı da qeyd edin. İsinən hissələrinə qətiyyən əllə toxunmaq olmaz. Beləliklə, əziz şagirdlər, biz bu qaydaları bəzilərini müəyyən etdik.
belə bir kitabça hazırladıq. Siz də eyni şəkildə bu cür kitabça hazırlaya bilərsiniz və yaddan çıxarmayın ki, burada bizim kəsici deşici alətlər qaldı ki, hansı ki biz onları bura salmadıq. Onlarla da istifadənin xüsusi qaydaları var. Onu artıq siz özünüz hazırlayarsınız. Sizə uğurlar arzulayıram.